İctimai Radioda idarə etmənin əsasları başlayır. Hər vaxtınız xeyir olsun. Mənim adım Nərmindir. Həftə içi hər iş günü günorta saat 1-2 arası iş həyatı, iqtisadiyyatla bağlı müxtəlif mövzuda müzakirələr aparırıq. Bugün də forumlardan danışacağıq. Biznes forumlardan müzakirə edirik. Söhbətimizə siz də qoşula bilərsiniz. Telefon nömrəmiz 012 404 1122-dir. Bizə maraqlı öz təcrübənizi paylaşın. Son dəfə hansı forumlarda olmuşuz, nə xoşunuza gəlib, nə yox. Buyurun, telefon nömrəmiz açıqdır. Həmçinin bizə yazmaq da olar. Danışmaq alınmırsa, yaza da bilərsiniz. WhatsApp nömrəmiz 070 412 90 94. Nərmin Aşurzadə ilə idarə etmənin əsasları. Forumların ölkə biznesimizdəki inkişafında rolu nədir? Bu haqda danışmaq üçün həm söhbətlərim də var. Belə ki, 8-ci Milli Marketing Forumunun təsisçilərindən olan Business Management School-un həm təsisçisi və direktoru Elvin Cəbay, həmçinin forumun spikerlərindən olan və Future Bright Group şirkətinin Azərbaycan üzrə direktoru Könül Əliyevadır. Hər ikiniz xoş gəlmişsiniz. Necəsiz? Xoş gördük, çox sağ olun. Hər kəsi salamlayırıq. Xoş gəlmişsiniz bir daha. Gəlin başlayaq. Forumların təşkili ənənəsi bizdə əslində bir o qədər də qədim deyildi. Çox uzağa gedib çıxmır. Bilmək istəyirəm ki, hal-hazırda hansı inkişaf səviyyəsindədir? Elə Milli Marketing Forumu Azərbaycanda təşkil olunan ilk biznes forumlarından biridir. 2012-ci ildən etibarən hər il təşkil olunur. Sadəcə 19-20-ci illərdə pandemiya səbəbindən təşkil oluna bilmədi. Bu il 8-cisi təşkil olunaraq keçiriləcək. Eyni zamanda Business Management School və Face Mark olaraq da ölkə miqyaslı bir çox biznes sahəsində forumların təşkilatçısıyıq. Bu ilin əvvəlində təhsil zəncirinin idarə edilməsi forumunu təşkil edərək uğurla keçirdik. Daha sonra Milli İnsan Resursları forumunu təşkil edərək uğurla keçirdik. Hal-hazırda Milli Marketing forumunun təşkilatçılığı üçün əlimizdən gələni edirik. İl sonuna kimi Maliyyə və İnvestisiya forumumuz olacaq. İnsan Resursları idarə edilməsi ilə bağlı başqa bir forumumuz daha olacaq. İqtisad Universiteti ilə bərabər üzərində işlədiyimiz iki forum layihəsi var. Demək olar ki, biznesin bütün sahələrini forumlar təşkilatı baxımından əhatə etməyə çalışırıq. Sualınıza gəlincə, mənə elə gəlir ki, bu istiqamətdə Azərbaycanda fəaliyyət kifayət qədər təkmilləşib, sadəcə biz deyilik, başqa biznes sahəsində forum təşkil edənlərin də sayı çoxalıb. Daha peşəkar dünya təcrübəsini tətbiq edən forumların təşkili bugün ölkəmizdə reallaşır. Elvin, bir adam niyə foruma qatılmalıdır? Forum ümumilikdə nədir, nə verir bizə? Mərcəki bu sualın cavabını istəyirsiniz. Birinci də növbədə forum, biz hər zaman onu deyirik ki, təlim deyil, təhsil deyil. Forum tamamilə öyrənmə yeri deyil. Forum insanlarda xidmət edir o sahə ilə bağlı yeni vizyonların açılmasına, yeni baxış bucaqlarının qazanılmasına, trendlərin izlənilməsinə. Biz ümumiyyətlə bütün forumlarda hər zaman Azərbaycanla dünyanı qarşılaşdırmağa çalışırıq. Məsələn, insan resursları idarə edilməsi sahəsində dünya hara gedir, biz hardayıq, onu görməyə çalışırıq. Və hara getməliyi, hansı istiqamətə daha çox diqqət yetirməliyi. Uzun sözün qısası, iştirakçılar onun üçün forumda iştirak etməlidir ki, birinci növbədə yeni vizyon qazansın, yeni baxış bucağı qazansın, ölkədə həmin sahənin inkişafının nə yerdə olduğunun fərqinə varsın və özü özlüyündə də hansı istiqamətdə inkişaf etməli olduğunu təyin edə bilsin. İkinci forumların əsas önəmli xüsusiyyəti networkingdir. Əhatəmizi genişləndirmək, bu sahədə olan insanları daha yaxından tanımaq. Bunu təəssüf ki, biz tam olaraq yerinə yetirə bilmirik. Forumlarda biz fikir veririk, hər kəs elə öz tanışı ilə çəkilib bir qırağa söhbət edir. Yeni tanışıqlar qurmaq biraz çətindir, amma bu da çox vacibdir forumlarda iştirak baxımından. Mənə gəlir ki, bu iki əsas səbəb kifayət edir ki, yəni forumun məhsuldar olması üçün mütləq yeni tanışlıqlar etmək lazımdır. Mütləq lazımdır. Yəni fürsətdir. Bir təsəvvür edin ki, tədbirdə 400-500 nəfər eyni sahənin insanlar oradadır.
Görünüm, nesə əlavəniz var? Mənim əlavə eləyə biləcəyim sadəcə bu var ki, həqiqətən təcrübə mübadiləsi çox vacibdir və bu forumlarda da həm yerli spikerlər, həm xaricdən gələn mütəxəssislər öz təcrübələrini paylaşırlar və bu təcrübələri almaq, onları daha sonra öz işində tətbiq etmək forum iştirakçıları üçün çox vacib və əhəmiyyətli olur. Məsələn, siz bir spiker kimi necə hazırlaşırsınız foruma, mövzunu necə seçdiniz? Bizim panelimiz data və istehlakçı davranışı panelidir. Mən həm də o panelin moderatoruyam. Bizim spikerlərimiz var. Paneldə o spikerlərin öz mövzuları var. Bu, təbii ki, ana mövzu ətrafında. Biz hazırlaşırıq. Hər spikerin öz mövzusu üzrə təqdimatı var. Müzakirələr edirik mütəmadi olaraq ki, belə faydalı olsun və yeni məlumatlar verək auditoriyaya. Panelin adı necə qeyd etdiniz? Data və istehlakçı davranışları. Yəni, bu bazar araşdırması kimi bir şeydir, yoxsa? Bu, əslində, bazar və ya hər hansı bir araşdırmanın nəticəsində əldə olunan bir məhsuldur, belə deyək. Ancaq o datanı daha sonra doğru şəkildə analiz edib istehlakçı davranışını dəyişdirməyə təsir edəcək şəkildə istifadə etmək, bu artıq fərqli bir elmdir, fərqli bir, belə deyək də, peşədir. Bizim panelin mütəxəssisləri də bunu necə edirlər, o barədə məlumat verəcəklər. Çünki yetəri qədər data var əslində bütün biznes sahələrində. Hal-hazırda datanın toplanması üçün bütün sahələrdə, bütün istiqamətlərdə yetəri qədər resurs var. Ancaq o datanın doğru şəkildə analiz edilərək, doğru şəkildə yoğrularaq məhsul halına çevrilməsi biraz daha belə spesifik bir ixtisas tələb edir. Bu haqda danışacağıq. Belə başa düşürəm ki, müasir marketinqdə bu çox önəmli bir mövzudur. Kəsinlikli. Sahibkarlar necə maraq göstərir bu sahəni öyrənməyə? Düşünürəm ki, sahibkarlar maraq göstərməlidir bu sahəni öyrənməyə həqiqətən də. Çünki maraq var, marketinq sahəsində maraq var. Artıq şirkət büdcələrində marketinqə yetəri qədər yer ayrılır. Amma bunun yanında da həm də data və analiz tərəfinə də müəyyən bir yer ayrılmalıdır, artıq başlanmalıdır. İyun ayının 10-u və 11-i 8-ci Milli Marketing Forumu baş tutacaq və biz də bu forum haqqında danışırıq. Həmçində ölkəmizdəki forumların biznesə təsiri necədir, bunu müzakirə edirik. Mövzumuzla bağlı sizin də deyəcək sözünüz varsa bizə zəng edə bilərsiniz. Telefon nömrəmiz 012-404-1122-dir. Danışmaq alınmırsa, yaza da bilərsiniz. WhatsApp nömrəmiz 070-412-90-94. Elin bəy, siz qeyd etdiniz ki, hər il bir neçə belə forum keçirilir. Sizin bir təşkilatçı kimi bu forumlardan gözləntiniz nə olur? Məsələn, nə olanda deyirsiniz ki, hə, bu forum əla keçdi? Ümumilikdə onu qeyd edeyim ki, forum təşkil etmək çox çətin prosesdir. Mən hər dəfə forumdan sonra deyirəm ki, bitdi artıq, bir də bu işlə məşğul olmayacağım. Bir həftə keçir, insanın yorğunluğu çıxır. Daha sonra yenidən həvəsə gəlir, başlayır təşkilatçılığa. Mən elə gəlir ki, forum sahəsində təşkilatçılıq ölkəmiz üçün, ölkəmizə biznes mühitinin inkişafı üçün çox mühüm əhəmiyyət kəsb edir, çox mühüm rol oynayır. Biz 7 il öncə Business Management School quranda qarşımıza belə bir məqsəd qoymuşduq ki, biz sadəcə təlim mərkəzi olmayacaq, həm də beyin mərkəzi olacaq, müxtəlif araşdırmaların aparıldığı, müxtəlif debatların aparıldığı. Bu istiqamətdə forumların təşkilatçılığına aktiv rol almağımız, beyin mərkəzi olmağımızda bizim üçün mühüm bir addım oldu və bugün rahatlıqla deyə bilərik ki, Könül xanımın qeyd etdiyi kimi fikir mübadiləsini aparmağı, təcrübələrin paylaşılmağı bu bir növ beyin mərkəzi olmaqdır. Orada bir burulğanın, fikir burulğanının, təcrübə burulğanının yaranmasıdır. Bu istiqamətdə daha nələr eləyə bilərik? Business Management School, Facebook Group, bunu hal-hazırda araşdırırıq forumlardan əlavə. Çalışırıq ki, maksimum iştirakçılara, biznes mühitinə fayda verək. Sizcə foruma gələn insanlar daha çox necə spikerləri bəyənirlər? Bu əslində maraqlı mövzudur o baxımdan ki, spikerlər ümumiyyətlə biz dəvət edəndə maksimum çalışırıq ki, o sahənin heç olması 15-20 il o sahədə çalışan, təcrübəsi olan həm mütəxəssis, həm rəhbər təcrübəsi olan bir növ o işin mətbəxindən yetişmiş, tozundan torpağına yetişmiş insanlar olsun. Adətən də bütün spikerlərimiz təcrübəli və savadlı olurlar. Ancaq çıxış bu ayrı bir sənətdir, bu ayrı bir peşədir. Dünyanın hər yerində belədir. Daha çox çıxışına emosiya qata bilən,
biraz lord dildə desək artistlik eləyə bilən, yaxşı zarafat olmalıdır. Zarafat olmalıdır, hisslərə toxuna bilməlidir. Quru-quru danışanda nə qədər güclü məlumat ötürürsə ötürsün, yəni tamaşaçını ələ ala bilməlidir. Ələ ala bilmirsə o effektli olmur, təsirli olmur. Bu baxımdan bizim həmişə seçilib Türkiyədən dəvət etdiyimiz spikerlərimiz, onların bilmirəm bu sahədə həm təcrübəsi çox olur, həm də əslində o Türkiyə milləti hisslərə toxunmağı bacarırlar və mənim gəlir ki, yavaş-yavaş artıq bizim spikerlər də illərdir oradan spikerlər gəlir, xaricdə iştirak edirlər, bunu artıq öyrənirlər. Kifayət qədər bizim forumlarda maraqlı çıxışlar olur. Əslində bu sahədə bizim bir mütəxəssisimiz də var, artıq onu da işə qoşacaq. Necə yaxşı çıxış etmək, spikerlərlə işləsin, həm nitik baxımından, həm emosiyalara toxunmaq baxımından daha yaxşı hazırlasın. Görxan, auditoriyanı ələ almaq üçün nələr fikirləşmisiniz? Açar sözlər filan? Yox, elə bir açar sözlər deyil. Mən inandığım bir şey var ki, birinci növbədə səmimi olmalısan. Bildiyin və bilmədiyin şeyləri qəbul etməlisən ilk növbədə. Çünki auditoriya onu hiss edir o dəqiqə. İkinci şey də auditoriya xoşlayır interaktivliyi. Aha, əlavənizədiniz bir sualım olacaq. Buyurun, sualınızı verin. Bax, elə heç halına rastlaşmısınız ki, auditoriya nəsə sizdən soruşublar, çünki olur da sual-cavab vaxtı və siz o sualın cavabını bilməmişsiniz. Bəli, dəfələrlə olur. Necə reaksiya vermişsiniz? Bilmədiyimi demişəm ki, mən çox maraqlı sualdır, mən bunun cavabını bilmirəm, gəlin birlikdə araşdıraq demişəm. Yəni, olub belə çox hallarda. Çünki hamı hər şeyi bilə bilməz və heç kim deyə bilməz ki, mən hər şeyi bilirəm. Öz sahəsində belə o qədər yeniliklər, xüsusilə marketinq və istehlakçı davranışı, araşdırma, bu sahələrdə o qədər yeniliklər var ki, hər gün o qədər yeni bir şeylər yaranır ki, yəni mümkün deyil ki, sən deyəsən ki, mən hər şeyi bilirəm. Yəni, bunu deyə bilən insan hər halda cahil insandır. Və xüsusilə də gənclərlə biz çox işləyirik. Mən də BMS-in təlimçisiyəm həmçinin. Gənclərlə işləyirik və gənclər belə deyim, zehir kimi türklər demiş ki, gəlirlər. Çox informasiya acdılar, çox sorğuluyurlar, çox soruşurlar və tələb edirlər ki, sən də özünü yetişdirəsən, öyrənəsən hər gün gecə gündüz ki, onların qarşısına çıxanda dolu-dolu olasan. Amma birlikdə araşdırdığımız mövzular da olub. Əlbəttə ki. Bəs sizin fikrinizcə dinləyicilər, tamaşaçılar bir spiker nə istəyir? Bir, bizim Azərbaycan təcrübəsindən mən deyim. Məsələn, Türkiyədə də biz bir çox forumlarda, konferanslarda da iştirak etmişik. Amma buradakı gənclər və yaxud buradakı auditoriya daha çox case-ləri xoşlayır. Case eşitməyi, real case-lər. Okey, mən bunu etdim, bu nəticəni əldə elədim. Bunu etdim. Çünki çox nəzəriyyə anlattığınız zaman onsuz da oxumağı çox xoşlayan gənclərdilər. Onsuz da araşdırırlar. Yəni internet əlin altındadır. O əvvəllər idi ki, məlumata çatmaq çətin idi. Kimsə bir informasiya mühazirə oxuyanda nəsə bir şey öyrənirdin. Artıq mühazirə maraqlı deyil auditoriya. Maraqlıdır auditoriya real case-lər. Yəni, bu prosesi bu şəkildə idarə etdim və bu nəticəni əldə etdim dediyin zaman auditoriya çox maraqlı olur. Mövzu seçimiylə də bağlı istəyirəm siz verəsiniz evin bəyə. Məsələn, mövzuları seçəndə artıq bilirsiniz ki, bu mövzu daha çox maraq görəcək və digəri bəyənilməyəcək. Daha önce bir şeye toxunmaq istəyirəm. Bəs auditoriya dediniz, nəyi sevir spikerlərdə? Nəyi sevmir? Ona da cavab verim. Bəzi spikerlərdə bu başımıza gəlib. Spiker çıxış edir mövzu haqqında, amma daha çox öz şirkətini reklamını edir. Məsələn, auditoriya şirkət reklamı eşitmək istəmir orada. Könül xanım dediyi kimi, konkret mövzular üzrə case-lər eşitmək istəyir, təcrübə ona faydalı olacaq nəsə. Bir digər məsələ, bilmirəm deyə bilmək. Bu haqda yaxın, bir həftə bundan qabaq olardı, bir LinkedIn statusum olmuşdu. Bu həqiqətən də bir xəstəlik idi, düşüb canımıza. Bilmirəm deyə bilmirik. Sanki qorxuruq ki, bilmirəm desək, bizi savadsız kimi qəbul edəcəklər. Və hamı başlayır hər mövzuda danışmağa. Mən həmişə də onu deyirəm ki, sosial medianın o işi yaxşıdır ki, hər kəs azad şəkildə öz fikrini ifadə edə bilir. Həm də o işi pisdir ki, hər kəs azad şəkildə öz fikrini ifadə edə bilir. O baxımdan önəmli bir mövzudur. Bilmirəm deməyi bacarmalı. Zaten mütəxəssisin, peşəkarın peşəkarlığı oradadır ki, harada dayanacağını bilsin. Və bunu bilmirəm, mənim sahəm deyil, deməyi bilsin. Gələk digər sualınıza. Mövzular seçimində nə mövzular seçimində qət edirsiniz? Mövzular seçimində, məsəl üçün, marketinq sahəsi ilə bağlıdırsa, biz burada
öz yolumuz, sloganımız budur. Hal-hazırda bazarda, Azərbaycan iqtisadi bazarında marketlə bağlı problemlər nələrdir? Birinci olaraq aşağılamağa çalışırıq. Və o problemlər istiqamətində mövzular seçməyə çalışırıq ki, forumdakı çıxışlar heç olmasa problemin, demirik biz problem həll edirik, amma bir işıq tutsun. Bir vizyon göstərsin. O baxımdan biz bu il 7 panelimiz var və 7 panelin mövzularını qısaca mən dikən satırım. Birinci panelimiz Milli Keyslər panelidir. Bu paneldə biz dəvət etmişik uğurlu biznes, bizneslərin CEO-larını, sahibkarları. İkinci panelimiz Könül xanımın da moderator olacağı data və istehlakçı davranışı panelidir. Üçüncü panelimiz media və reklamdır. Marketinqdə bilirsiniz, reklam media iç-içədir. Dördüncü panelimiz ziddiyyətlərin debat panelidir. Bu paneldə moderatorumuz sizin rəhbəriniz Fatih bəydir. Çox maraqlı panel olacaq bu da. Xüsusilə gəlib dinləyəcəyik. Mütləq. Beşinci panelimiz strateji kommunikasiya, kommunikasiya marketingin olmazsa olmazdır. Altıncı panelimiz retail, satış və ticari marketing. Yeddinci panelimiz rəqəmsal marketingdir. Ümumilikdə mövzu olaraq çalışmışıq ki, marketing sahəsini 360 dərəcə əhatə etməyə bazaraq. Amma burada da yenə də spikerlərin hər birinin mövzu başlığı altında öz xüsusi mövzuları olur. O mövzular dediyim kimi fokuslanır mövcud problemlərə və onun həll yollarına. Bir mesaj gəlib, dinləyici deyir ki, bizim bir çox spikerlər TEDx, Türkiyənin TEDx-dəki çıxışlarını tərcümə edirlər olduğu kimi və başlayırlar özləri danışmağa. TEDx başqa formatdır, biznes forumları başqa formatdır. Bilmiyorum, mən deyə kimi dəfələrlə belə deyim, təşkilatçı heyətdə olmuşam, biznes forumu, elə bir şeyin şahidi olmamışam, amma izləyici deyirsə demək ki, var, olmamalıdır. Yəni, tərcümə edib çıxıb, çıxış etmək olmaz. Yəqin nəsə götürmək olar, amma tam olduğu kimi danışmaq. Nəyi götürmək olar? Üslubu götürmək olar, hisslərə necə toxunmaq lazımdır, onu götürmək olar, amma tərcümə etmək olmaz. Və yaxud da istinad etmək olar. Yəni, təbii ki, spikerlər də özlərini yetişdirmək üçün beynəlxalq təcrübəyə müraciət edirlər. Bu normaldır və belə də olmalıdır. Dinləyirlər, həm Türkiyə olsun, Amerika olsun, fərq etməz. Oradakı hər hansı bir ortaq mövzu varsa, o mövzuya uyğun olaraq istinad edə bilərlər, amma bunu da qeyd etmək lazımdır ki, falanca öz məhsulun kimi təqdim etmək əlbəttə ki, bu qeyri-etikdir. 012-404-1122 bu bizim telefon nömrəmizdir. Bugün Milli Marketing Forumundan danışırıq. Həmçinin də bizim forumlar necə təşkil edilir? Ümumiyyətlə qatılırsınızmı həmin forumlara? Nə xoşunuza gəlir, nə yox? Bizə bildirə bilərsiniz. Həmçinin yazmaq da olar. Danışmaq alınmırsa, yaza da bilərsiniz. WhatsApp nömrəmiz 070-412-90-94. Business Management School-un həm təsisçisi və direktoru Elvin Cəbay, həmçinin Future Bright Group şirkətinin Azərbaycan üzrə direktoru Könül Əliyeva bugün studiyamızda qonaqdır. Onlarla birlikdə forumlardan danışırıq və bu ayın 10-11 tarixlərində baş tutacaq 8-ci Milli Marketing Forumuna mövzular necə seçilir bu haqda danışarkən. Elvin bəy dedi ki, bazarda real nə problemlər varsa çalışırdı ki, ona uyğun mövzular seçək. Hansı problemlər var Elvin bəy? Biz marketing sahəsi ilə bağlı öz yolumuz şüarını seçəndə məqsədimiz o idi ki, öz yolumuzu təyin edə bilək ölkə olaraq. Və burada 11 problem özümüz üçün aşırladıq və sıraladıq. Bu 11 problem əsasını mövzular təyin etdik. Problemləri belə sıralamışıq. Plansızlık ümumilikdə biznes sektorunda, sistemsizlik, resurs çatışmamazlığı, kadr, pul, təhsil. Bunu keçən dəfə müzakirə etmişdi sizinlə, xüsusən beyin axını mövzusunda. Bünövrə, özül, stresli iş mühiti, bu da çox vacibdir, stresli iş mühiti. Belə bir statusun olmuşdu mənim ki, stressə davamlı işçi axtarmayın, stresssiz iş mühiti yaradın. Vizyon, strategiya, davamlılıq, keyfiyyət. Keyfiyyət də çox önəmlidir. Təkcə burada söhbət malın, məhsulun keyfiyyətindən getmir. Xidmətin keyfiyyətindən, iş mühitinin keyfiyyətindən. İnnovasiya. Burada deyərdim ki, hələ də dünyadan geri qalırıq innovasiya mövzusunda. Biznes etikası, rəqabət mühiti. Əsasən burada təəssüf ki, rəqabət tam bizdə olmalı olan kimi deyil. Necə olmalıdır?
Rəqabət bu haqda da bir status vardı, onunla bağlı statuslarımız çox. Bugün ancaq elmimə statuslar üzərində danışırıq. Bəli, statuslarını çox danışdım. Məsələn, biz biznes menecment skuluq və təlim sektorundayıq. Təlim sektorunda bir çox təlim mərkəzləri var. Biz zəif təlim mərkəzi, zəif deyərkən, yəni effektiv olmayan təlimlər və təlim mərkəzi görəndə üzülürük və çalışırıq ki, onlarla necə kontakta keçək, onların işinin təkmilləşməsi üçün biz də öz töhfəmizi verək. Nə üçün? Çünki bir sektorda mövcud olan şirkətlərin hamısının keyfiyyəti və yaxud keyfiyyətsizlik ümumi olaraq o sektorun inkişafına təsir edir. Ümumi olaraq o sektordakı insanların o sektora inamına təsir edir. Elbəttə, amma rəqiblər bunu nə qədər səmimi qəbul edəcək ki, siz rəqibə zəng edirsiniz, gəl bizdən keyfiyyət öyrən. İndi birbaşa biz onu demirik, gəl keyfiyyət öyrən. İş birliyinə gedirik, məsəl üçün layihələrimizə cəlb edirik. Bizim təlim sektorunda yenə də demirəm onlar zəif idi deyən, amma iş birliyinə getmək baxımından deyirəm. Milli market forumunda HR Option bizim ən böyük rəqiblərimizdən biridir. Danışdıq, cəlb etdik, o forumun təşkilatçılığını bir yerdə etdik. İNNAP təlim mərkəzi bizim ən böyük rəqiblərimizdən biridir. O orada tərəfdaş kimi stand qurdu. Yəni bu birbaşa gəl təcrübəmi paylaşım yox, kontakt qurub səmimiyyət yaradıb o sahənin inkişafına. Uzun sürən qısası demək istədim odur ki, əsl rəqabət mühitində şirkətlər rəqiblərinin zəifliyinə sevinməməlidir. Şirkətlər bir-birindən sağlam rəqabət aparıb bir yerdə inkişaf etməlidir ki, o sektor bir yerdə inkişaf etsin. Hər sektoru biz kiçik bir tort kimi götürsək, hər şirkət oradan bir pay götürür. O tort nə qədər kiçikdirsə, nə qədər güclü rəqabət aparsan, nə qədər böyük pay götürsən, o tortu bir yerdə böyüdüb daha çox pay götürmə imkanını əldə edə bilməzsən yanlış rəqabətlə. Sektorda şirkətlər bir yerdə o sektorun bazar payını böyütməlidir. Ondan sonra oradan 5% də götürsə ücret böyük paydır. Bu yəqin birinci mərhələdə belə olur. Növbəti mərhələdə artıq sektorun ən yaxşısı olmaq üçün mübarizə başlayır. Ən yaxşı həmişə ən yaxşı olmaq üçün mübarizə getməlidir. Amma digər şirkətlər əzərək ən yaxşı olmaq olmaz. Onları sıxışdırıb bazardan çıxardaraq, monopoliya quraraq, haqsız rəqabət mühiti yaradaraq ən yaxşı olmaq olmaz. Köyxan, rəqabət haqqında siz nə düşünürsünüz? Mən Elvi müəllimin sözlərini dəstəkləyirəm və əsas sektorun inkişafına dəstək baxımından, məsələn, Türkiyə təcrübəsində bir çox sahələrdə dərnəklər var. Məsələn, Türkiyə Araşdırmacılar Dərnəyi, bütün araşdırma şirkətləri bu dərnəyə üzvdür və birlikdə bir araya gəlib bu sektorda olan problemlər, o problemlərin həlli üçün ola biləcək dövlətlə münasibətlər, orada hər hansı bir qanunvericilikdəki dəyişikliklərə ehtiyac varsa, onların ortaya qoyulması və s. kimi o tənzimləyici və sektorun böyüməsi üçün faydalı ola biləcək layihələr ortaya qoyulur. Orada bir-biri ilə rəqabət deyil məsələ. Oradakı məsələ Elvi müəllim dediyi kimi sektorun inkişafı üçün hansı dəstəklər verilə bilər birlikdə, beyinlərin bir araya gəlib birlikdə müzakirə etməsidir. Və yaxud da ki, Pərakəndəcilər Dərnəyi var. Yəni, bu təcrübələr var həm Türkiyədə, həm də digər Avropa və Amerika ölkələrində. Kaş ki, Azərbaycanda da belə dərnəklər ola bilsə, məsələn, Pərakəndəcilər Dərnəyi ola bilsə və yaxud da ki... Asosiasiya kimi. Bir asosiasiya kimi olsa və burada həqiqətən bəlkə də var, amma effektiv fəaliyyət varmı, yoxmu, mən hal-hazırda elə bir informasiyamda yoxdur. Yəni, olsa zaten hiss edərdik və yaxud da ki, elə marketing asosiasiyası varsa, fəaliyyəti də varsa, bu Milli Marketing Forumunda məncə ilk gələn və ilk dəstək verənlərdən biri də olmalıdır deyə düşünürəm. Heç kimi buradan söyləmək istəmirəm, amma həqiqətən də bu belə olmalıdır. Dün dəstək vermək üçün, sektoru inkişaf etdirmək üçün, sektordakı şirkətləri və yaxud da ki, oradakı mütəxəssisləri inkişaf etdirmək üçün ancaq birlikdə əl-ələ. Çünki baxın, bir baxış bucağı 37 dərəcədən çox deyil, ola bilməz. Bir baxış bucağı 37 dərəcədir. Siz bunu 360 dərəcə etmək üçün fərqli baxış bucaqlarını bir araya gətirməlisiniz. O zaman o çevrə tamamlanır. Çevrə tamamlandığı zamanda o məhsuldarlıq artır. Təlim bazarı bugün bizdə tam formalaşıb məncə. Hətta lazımından çox təlimçilər var, mənə belə gəlir. O həm şəhil olub, lazımından çox hər sektorda lazımından çoxlar var. Təlim sektoru bəli, inkişaf eləyib. Mən qürurla deyə bilərim, zövkarlıqdan uzaq da olsa, BMS olaraq təlim bazarının inkişafında əhəmiyyətli rolumuz olub və hal-hazırda da var. Nə gözəl, yəni təlim onsuz da universitet təhsil səviyyəsi kifayət qədər belə deyim, qanedici olmadığı üçün təlim sektorunun inkişafı vacibdir bizneslər üçün. Çünki mütəxəssis hardasa necəsə yetişməlidir. Universitetlərdə nəsi qane etmir? Buyurun, Elvin müəllim. Mən
Azərbaycanda təhsil almadığım üçün çox da elə işin içində olmamışam. Sadəcə müşahidələr, bugün bir rəhbər kimi intervyuya namizədlər çağıranda onlarla olan söhbətlər onu göstərir ki, təəssüf ki, universitetlərimiz birinci problemi odur ki, biznes mühiti ilə iç-içə deyillər. Bugün biznesin nəyə ehtiyacı olduğunu bilmirlər. Hələ də köhnə mexanizmdən, köhnə kitablarla gedirlər. Yəni biznesin tələbi olan ixtisaslı kadri yetişdirə bilmirlər. Amma UNIQ indi müəyyən addımlar atır bu istiqamətdə. Bəli, UNIQ atır, digər neft məktəbi var. Mühəndislik akademiyası. Bəli. Onlar atır. Yəni təbii ki, yerlərində dayanmırlar. Orada da bir inkişaf var, amma hələ də o şeyə çata bilməmişik ki, bizneslər universitetlərdən bəslənə bilsin. Çünki universitetlər təəssüf ki, bizneslər bəslənə bilmir. Universitetlərdə hər şey biznes mühiti ilə yaxın olsa və yaxşı keçsə, demək olar ki, təlimçilər artıq ehtiyac qalmayacaq, yoxsa? Yox, təlim hər yerdə var. Koç, yəni təlimçi yeri gəlmişkən çox dəbdəbdir bunlar. Təlim hər yerdə var. İngiltərədə məsəl üçün Amerikada ən güclü universitetlər onlardadır, amma ən güclü beynəlxalq təlim mərkəzləri də onlardadır. Ən güclü sertifikasiya proqramları da onlardadır. Yə bu universitet təhsilini əvəzləyə bilməz, amma tamamlaya bilər. Tamamlamaq baxımından da burada universitet təhsili nə qədər keyfiyyət yüksəlsə də bəli, təlim mərkəzləri də əksinə nə olar? Universitet təhsilləri yüksək olsa, yəni keyfiyyətə qalxsa, təlim mərkəzlərinin keyfiyyəti qalxacaq. Daha çox şirkətlər təlim mərkəzlərinin daha yaxşısını tələb edəcək. O da daha da qalxacaq. Mən bir şey də qeyd etməsin Nəlim xanım. Çoğun xanım təmsil etdiyi şirkət Fükür Vural şirkəti sadəcə panelist deyil, iştirakçı deyil. Həm də tədbirin sponsorudur. Azər Lotariya şirkəti də sponsorlarımızdan da. Nəyi qeyd etmək istəyirəm? Bu cür tədbirlərdə şirkətlər maddi dəstəyi əsirgəməməlidir. Sponsorluğa əsirgəməlidir. Çünki bu cür tədbirlərin xərci həddən artıq böyük olur və həm maddi dəstək sponsorluq olmayanda təşkilatçılar əziyyət çəkir, həm də çalışır ki, bütün xərclər bilet ödənişindən qarşılansın. Biletin ödənişi avtomatik qalxır. Təbii ki, sponsorlar yaxşılıq edim deyə sponsor olmur. Onların da bu tədbirlərdən qazandıqları şeylər olur. Amma həm də o anlayış olsa ki, mən də bu tədbir əgər biznes mühitinin inkişafına təkan verirsə, mən də biznes mühitinin bir biznesiyəmsə, mən də əlimdən gələn dəstəyi verim. O baxımdan bütün şirkətlərimizi bu cür tədbirə dəstək olmağa çağırırlar. Elif müəllim, yeri gəlmişkən, belə bir formu təşkil etmək üçün nə qədər pul ehtiyac var? Sirdir bu. Sir deyilsə paylaşın. Sir deyil. Yəni, belə deyim də, bir forumda, bir günlük bir forumda ümumi xərclər 30 minin üzərində olur. Ümumi xərclər. Bu indi 2 günlükdür, vurun 2-yə, nə bilim. Yəni, o yenə də baxır nəyədən asılıdır. Keçirilən məkandan biz artıq bütün forumlarımızı bir neçə ilki Bulvar Oteldə keçiririk. Ən premium, ən yaxşı əlverişli. Təbii ki, o baxımdan qiymət xərci də çox olur. İkinci ondan asılıdır ki, spikerlərdən, xaricdən spiker gətirirsə, məsəl üçün, biz Kanadadan, Amerikadan spiker gətirmişik. Təsir yol pulu 5000 manat eləyib. Yəni, bu cür keyslər də olur. Nə qədər ki, keyfiyyət yüksək olsun deyirsinizsə, xərcdən qaçınmırsınız, o qədər də xərc çoxalır. Yəni, minimum 30-40 bu civarda bir məbləq olur. Bəs belə formular keçirəndə həftənin hansı günü olması, neçə saat davam etməsi, bunlar vacib məqamlardır, mətləbsə? Bəli, bəli, vacib məqamlardır. Biz xüsusən diqqət edirik ki, həftə sonunda bazar gününə form salmayaq. Bu həm ona gətirir çıxarır ki, insanlar zaten 6 gün, 5 gün işləyir istirahət günlərində. Düz formda çox yorğunluq olmur, amma nə qədər olmasa, yenə də demək olar ki, biznes mühitdir. Həm də belə bir şey də var ki, rəqiblərimiz də eşidir. Həftə içi olanda 5-ci gün, 4-cü gün bizneslər də buna ciddi yanaşır. Bir iş kimi yanaşır. Biznes ora işçisini göndərəndə öz işindən kəsir, iş gündən ki, həmin işçisi 5-ci gün orada işləməyəcək, gedib forumda iştirak edəcək. Anlayır ki, eybi yoxdur. Demək ki, oradan qazanacağı, yəni tərəziyə qoya bilir, dırnaq arası yanaşmır. Bu da önəmli rol oynayır. Uzun sürən qısası həftə içi, məsələn, bizdə 2 gündür, 5-ci, 6-cı gün. Bir gün həftə içsə salmışıq, bir gün həftə içsə. Həftə, bir gün olanları 5-ci günə, ən pis halda 6-cı günə, bazar gününə forum salmırıq. Mən hər ikinizi uğur arzu edirəm. Sonda istəyirəm ki, nəsə əlavə etmək istəyirsə, vacib hər hansı bir məqam qaldısa, buyurun. Mən Elvin müəllim qeyd etdi sponsorluq məsələsindən əlaqədar. Ümumiyyətlə, biznes mühiti bilməlidir ki, xüsusilə də bu tipli forumlar və ya konferanslar auditoriya ilə touch pointlərdir. Və siz orada həm özünüzü, həm məhsulunuzu doğru şəkildə, doğru auditoriyaya anlada bilirsiniz və
o auditoriyanın sizinle əlaqədar problemleri, sualları varsa onları veya fikirleri, təklifleri varsa onları dinleyebilirsiniz. Bu en güzel fırsatdır. Bu kadar hamını bir araya toplayabilecek ve orada siz fikir mübadiləsi edebilecek ikinci bir yer tapa bilməzsiniz. Yani yoxdur. Bu kadar işgüzar insan bir yerde olan. Bu kadar işgüzar insan hamısı bir yerde olan. Ve eğer her bir şirket Azerbaycan'da iqtisadiyyatın inkişafına destek vermek istiyorsa bu kimi forumlarında inkişafına destek verməlidir. Yani bu malı məlidir. Mən istəyirəm inkişaf etdirmək deyib, ama kənarda bu kimi tədbirlərdən kənarda durmaq, bu artıq səmimiyyətdən uzaqdır. Mən də herkese çağırıram, həm şirkətləri, həm marketologları push etsinlər öz sahibkarlarını, öz şirkətlərini ki, bu kimi tədbirlərdə mütləq və mütləq iştirak etmək lazımdır. Bütün komanda ilə iştirak etmək lazımdır və bu forum, Milli Marketing Forumu olsa belə adı, sadəcə marketingçiləri əhatə etmir, sadəcə onlara xitab etmir. Birbaşa sahibkarlara, birbaşa şirkət rəhbərlərinə xitab edir. Çünki həqiqətən də fərqli sektorlardan, həm pərakəndə olsun, bank olsun, fərqli-fərqli sektorlardan mütəxəssislər öz təcrübələrini paylaşacaqlar. Biz Future Bright olaraq Türkiyədən 3 mütəxəssis gətirmişik. Hər birisi öz sahəsində, fərqli panellərdə öz təcrübələrini paylaşacaqlar. Və bu təcrübələr, belə deyək də, çox Elvi mənim dediyi kimi, ucuz başa gələn işler deyil, həqiqətən də çox ciddi dəstək tələb edir. Bundan əlavə olaraq Future Bright şirkəti olaraq biz 2 gün forum çərçivəsində özünə qayıdış sərgisi təşkil edəcəyik. Bu sərgi haqqında da kiçik məlumat verim. Dünyada ilk dəfə Türkiyədə bu ilin əvvəlində həyata keçirilib bu sərgi. Metaforlar sərgisidir. Harvard Business Məktəbinin professoru Olson Zaltman'ın araşdırma metodologiyası üzərinə həyata keçirilmiş bir araşdırmadır. Pandemiya dönəmində və pandemiya sonrasında istehlakçı davranışlarının bilinçaltı araşdırmasıdır. Çox maraqlıdır. Hamını dəvət edirəm. Gəlsinlər, izləsinlər, həm də spikerləri dinləsinlər, iştirak etsinlər. Mütləq gələcək. Elvi müəllim, nə əlavə etmək istəyirsiniz? Çox xanım, çox möhtəşəm qapanış elədi, çox möhtəşəm çağırış elədi. Möhtəşəm forum olacaq. Əla spikerlərimiz var, çox yaxşı proqram qurmuşuq, mövzularımız əladır. Hər kəsi iştirak edib faydalanmağa dəvət edirəm. Çox sağ olun. Mən təşəkkür edirəm gəldiyinizə görə. Biz bugün forumların ölkə biznesinin inkişafındakı rolundan danışırdıq. Həm söhbətlərimizə 10-11 iyun tarixlərində baş tutacaq 8-ci Milli Marketing Forumunun təşkilatçılarından olan Business Management School-un həm təsisçisi və direktoru Elvin Cabay, həmçinin həmin forum spikerlərindən olan Future Bright Group şirkətinin Azərbaycan üzrə direktoru Könül Əliyev oldu.